12 yaşlı Lera Vasilenko yerməyi yenidən öyrənir. O, kiçik, lakin inamlı addımlar atır. Ötən yay onun yaşadığı Çernigov şəhəri raket hücumuna məruz qalıb. Hadisədən Lera sağ çıxsa da ciddi yaralanıb. Əvvəllər hər kiçik səsdən belə qorxu hissi keçirirdim. Hazırda isə buna öyrəşmişəm və qorxmuram. Lakin desələr ki, Çernigov istiqamətində raket uçur, o an təşvişə düşəcəm. Xəsarət almaqla yanaşı, Lera müharibədə qardaşını da itirib. Küçədə yoldan keçən hər adamla qardaşımı axtarırdım. Hələ də onu itirdiyimə inana bilmirəm. Müharibə başlayandan Ukraynada 2000-ə yaxın uşaq ya xəsarət alıb, ya da həyatını itirib. Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondunun məlumatına görə, ölən uşaqların sayı 2023-cü illə müqayisədə təxminən 40% artıb. Müharibə sadəcə uşaqların sağlamlığı və həyatlarında yox, həm də onların bütün taleyində iz buraxır. Bir çox uşaq üçün raket və dronların səsi bəs edir. Zirzəmidə gizlənəndə çox qorxurdum. Düşünürdüm ki, nə vaxt bitəcək. Raketlər uçurdu. Çox qorxulu idi. Təyyarənin səsləri də yadımdadır. Raket hücumları zamanı balaca Angelina anası ilə birgə dəhlizdə gizlənir. Balaca düşünür ki, mənzilin bu hissəsi partlayışdan salamat qalacaq. Müharibə davam etdikcə, daha çox uşaq yuxuya getməkdə çətinlik çəkir. Narahatlıq, təşviş və panikatak keçirir. Ekspertlər hesab edir ki, atəş səsləri altında böyüyən nəsil arasında depressiya və digər psixoloji problemlər artmaqdadır.